Salam, hər vaxtınız xeyirli olsun, dəyərli Media Türk TV izləyiciləri. Gündəm masada verilişinin bu saat olan buraxılışı ilə qarşınızdayıq. Yenə də ölkə və dünya gündəmində baş verən hadisələri bu masa ətrafında müzakirə edəcək. İlk olaraq ölkə gündəmindən başlayacaq. Heç şübhəsiz ki, ötən gün Milli Məclisin sədri müavini Adil Əliyevin 5-ci kolonla və Ramiz Mehdiyev ilə bağlı paylaşımı növbəti dəfə gündəm olmağı bacardı. Və bu məsələlər ümumiyyətlə bu xəbərlərin yayılması nədən xəbər verir? 5-ci kolonun fəallaşmağının bir şahidi oluruqmu? Ümumiyyətlə xarici və daxili düşmənlərin fəallaşması nədən xəbər verər, bilər və hansı təhlükələr var? Bu və digər ətraflı mövzularımızı studiyamızın dəyərli qonağı ilə birgə müzakirə edəcəyik. Onu sizə təqdim etmək istəyirəm. Bugün bizimlə bərabər olacaq Turan Partiyasının başqanı Cahandar Bayoğludur. Xoş gördük Cahandar bəy, necəsiniz? Sağ olun Heydər bəy, təşəkkür edirəm. İsti yay günüdür, bilirsiniz, həm də İçəri şəhərdə yayım durmaq. Hava istidir, xəbərlər də istidir, gündəm də çox qaynar. İçəri şəhər daha istidir, mən hesab edirəm. Çünki Bakını və Azərbaycanı sonra da mərkəz edən elə bir yerdə yayımdayıq. Mən inanıram ki, gerçəkdən də Azərbaycan böyük bir imtihan qarşısındadır. Bu imtihan bəlkə də 90-cı illərin əvvəllərindəki qədər böyük, ciddi bir imtihandır. Bu 44 günlük savaşımızda olan bir imtihan dövründəki olan imtihanından da bəlkə də sərt və ciddi bir imtihandır. Biz ondan keçirik. Və təbii ki, belə bir durumda isti, yağış, soyuq, şaxta bilmədən Azərbaycan uğrunda davad olmaq hər bir Azərbaycan türkünün, hər bir Azərbaycanlığın şərəf borcudur. Hər bir dövlətin təhlükəsi ilə bağlı mübarizə onun əsas istiqamətlərindən biridir. Həm daxili düşmənlərə qarşı, həm xarici düşmənlərə qarşı, necə deyərlər, bir ifadə var, sapı özümüzdən olan baltalar. Və yaxsa belə də demək olar, tarixi elə Kitab-ı Dədə Qorqud eposunda da orada da qeyd olunur ki, biz qədimdən bəri həm daxili düşmənlərə, həm də xarici düşmənlərə qarşı mübarizə aparmışıq. Bugün özündə də belədir. Elə Milli Məclisin sədri Adil Əliyevin paylaşımı da bu məqamda çox diqqət çəkən paylaşım oldu. Bundan öncə də haradasa bir 10 gün öncə də belə bir paylaşım olmuşdu Ramiz Mehdiyev və 5-ci kolonla bağlı. İndi isə qeyd edir ki, bu paylaşımlar, cənab prezident tərəfindən ölkədə aparılan islahatlar və mənim bu paylaşımlarıma qarşı, mənə qarşı kampaniyalar başladı, radikal müxalifət tərəfindən və onun xaricdəki qüvvələri tərəfindən. Ümumiyyətlə, sizcə bu daxili və xarici düşmənlərin mövcud olan şəbəkəsi bugün özündə Azərbaycan üçün hansı təhdidlər formalaşdırır? Biz ilk olaraq 2 il yarım öncə partiyamızı yaranışını elan edəndə ilk açıqlamamız belə olmuşdu. Azərbaycanda iqtidar müxalifət savaşı yoxdur. Azərbaycanda Azərbaycan uğrunda savaşanlarla Azərbaycanı dağıdanların arasında bir savaş var. Bu özünü təsdiq edir zaman zaman. Getdikcə toplumumuz da bunu görür. Çünki bugün biz 5-ci kolonda dediyimiz anlayışda öz əhəmiyyətini itirir. Zaman zaman artıq görürük ki, bu 5-ci kolon yox, məhz Azərbaycan içərisində Azərbaycana dərd olan bir, Azərbaycana qarşı örgütlənmiş, çox ciddi maliyyə qaynaqları olan, xarici himayədar olan bir terror örgütü var. Bu terror örgütü dövlətimizin bütün qurum və quruluşlarını darmadağın edilmək üçün hərəkətdədir. Və elə də olub zamanında. İqtisadiyyatımızı terror ediblər. Siyasətimiz terrora məruz qalıb. Azərbaycan siyasi mühiti iflis vəziyyətinə gəlib. Kimliyini bilən bütün şəxslər, siyasi qurum və quruluşlar işğala məruz qalıb və eyni zamanda bağımsız Azərbaycan uğrunda bağımsız siyasət yürüdən güc və qurumlar qalmayıb və eyni zamanda Azərbaycan dövlətinin qanunverici orqanında, icra quruluşlarında bu güc o qədər möhkəmlənib ki, mənəviyyatımız və eyni zamanda inanclarımız belə artıq terrora məruz qalır. Və belə bir durumda da Azərbaycan adlı bir xalqın və məmləkətdə olan insanların 44 günlükdə öz ordusundan, əskəri birliklərinlə və təbii ki, açıq etiraf etmək lazımdır ki, ölkənin dövlət başçısı Sayın Əliyevin birbaşa iradəsindən görünməz bir qəhrəmanlıq və bəlkə də mən deyərdim ki, ağla gəlməz bir məharətdən bu millət o çox kəsici bir və dağıdıcı bir
andan xilas ola bilib və yenidən biz təhlükə altındayıq. Təhlükə bitməyib, çünki terror örgütü artıq mən hesab edirəm ki, ölkəni daha sərt sınaqlara çəkir. Bu terror örgütü bugün dünənə qədər daha çox müdafiədə idisə hesab edirəm ki, artıq özlərini qorumaq üçün bəlkə də düşünürlər ki, onlara ciddi təhlükə var. Bu təhlükədən xilas olmaq üçün hücuma keçirlər. Terror örgütü dedikdə, yəni 5-ci kolonu? Mən terror örgütü dedikdə Azərbaycanda sistemli bir təşkilatlanmadan danışıram. 5-ci kolon ayrı-ayrı dövlətlər ayrı-ayrı formada qulluq eləyə bilər. Amma Azərbaycanda olan terror örgütü bütün dövlətlərin burada uzantılarının vahid mərkəzdə təşkilatlanmasından söhbət gedir. Bu təşkilatın başında zaman-zaman və çox da az olmayan, 30 ilə yaxın bir müddətdə dövlətin ikinci adamı idarəçilikdə rolun üstləyən, bugün də Novxanada Cuva dincələn və istirahət eləyən Mehdiyev liderliyində Metod terör örgütünə səbəb gedir. Mehdiyev terör örgütü. Bunun adını yumuşaldıcı 5-ci kolon deməyin. Bunun adına hər hansı bir deyək ki, aldadıcı və yayındırıcı fikir səsləndirməyə gərək yoxdur. Bunun bir adı var. Türkiyədə Fətullah terör örgütü olduğu kimi, Azərbaycanda da Mehdiyev terör örgütü var. Azərbaycan bütün uğurlarını, bağımsız, hür siyasətini gerçəkləşdirib, güclü bir dövlət olmaq istəyirsə və eyni zamanda xalqımızın güvənliyini təmin etmək istəyirsə, hökmən birinci Mehdiyev terror örgütündən xilas olmalıdır. Siz də qeyd edirsiniz, 5-ci kolonu Ramiz Mehdiyevin adı ön sıralardadır və ona bağlı şəxslər hələ də bir sıra dövlət strukturlarında olması da tez-tez müzakirə olunur, məmurlar tərəfindən, deputatlar, millət vəkilləri də. Bəs bu hal davam etdiyi müddətdə mübarizə hansı formada aparılmalıdır? Görürsünüz, ölkənin qanunverici orqanında başkan yardımcısı məclisin Adil Əliyev təsadüfi açıqlama vermir. Çünki Adil Əliyev uzun müddət hakimiyyət içərisində dövlətin də üst təbəqəsində gedən cəryanları və prosesləri bilən bir həm ailədən gəlir, həm də fərd olaraq onun içərisində olan adamdır. Bu açıqlama da təsadüfdir. Mən Adil Əliyevin açıqlamasını həm də bəlkə cəmiyyət üçün sensasiyon olsa da, mən həm də biraz yumuşaq qəbul elədim ki, Adil Əliyev daha sərt bəyanat verməli idi. Və eyni zamanda Adil Əliyev məclisdə məhz metod terror örgütünü haqqında qanunvericilik, qanun təşəbbüs hüququna istifadə edərək parlamentdə artıq qanun qəbul edilməsini tələb etməlidir. Adil Əliyev bugün sıradan bir millət vəkiləm də deyil. Hesab edirəm ki, Adil Əliyev ilk öncə Təhlükəsizlik Komitəsində müzakirəyə çıxarılacaq bir qanun təklifindən çıxış etməlidir. Qanun vericilikdən istifadə edəmək hüququna görə o belə bir qanun qəbul olunmalıdır. Ölkədə ki, Azərbaycanda dövlətə qarşı terror hərəkəti var. Dövləti dağıtmaq istəyən qüvvələr var, dış güclərin əlində bunlar əsirdilər, bunlar Azərbaycanın bütün qurum və quruluşlarını terrora məruz qoyublar. Faklar da təbii ki, var ölkədə. Tək bir gömrük komitəsini eləşdirirsən, məlum olur ki, mətbuatasın bilgilərə görə 20 milyardlıq bir kəsirimiz var. Ortada dollardan söhbət gedir. Bir deyək ki, pulun dalına keçmə bir şeyi var, hərəkəti var. Sokarda belə, Azərafda yol servisi deyilə, Azərsu deyilə, dövlət nə qədər kreditlər xaricdən alaraq, ölkənin inkişafının güclənməsinə nə qədər pul xərcləyibsə... Bu dediniz elmlər akademiyası, məsələn, söhbətləndir. Ramiz Mehdiyev 2 ilə yaxın qurumda çalışdır. Onlara gələcək. Təbii ki, belə bir durumda görünür ki, ölkənin iqtisadiyyatını bunlar elə terrora məruz qoyublar ki, Halbuki o güc, iqtisadi güclə Azərbaycan 5 dəfə, 10 dəfə bundan güclü bir durumda olmalı idi. Bunlar o Azərbaycanın gücünü zəiflədiblər. Azərbaycanın mahiyyətinə, Azərbaycanın adına böyük bir zərbə vurublar. Bundan böyük cinayət mi olur? Hələ bunlar bir yana, hələ insan ölümlərini mən demirəm.
Siz bilirsiniz ki, Azərbaycanda baş verən bütün gizli ölümlərin arxasında bir üstü açılmayan söbülürmə, arxasını biz axtarsaq bunlara gəlib çıxacaq. Bunun sirri deyir ki, təhlükəsizliyin, Milli Dövlət Təhlükəsizlik Xidmətinin müəyyən yüksək rütbəli zabitləri məhkəməsi gedir, məlum olur ki, dönəmin baş prokuroru, baş prokurorun yardımcısı. Eyni zamanda hərbi nazirliyimizdə olan baş vermiş cinayətlərin ayrı-ayrı dövrdə araşdırılması davam etdikcə görürük ki, bütün bunların arxasında yenə bu çətə çıxır. Dövlətin bütün qurum quruluşlarına qarşı bir qəsd olub, var, davam edir, arxasında bu qüvvə durur. Bu baxımdan da biz qəbul edirik ki, qanunvericilikdir. Bu da terror təşkilatı üzvləri və onun təşkilatçıları ilə bağlı və eyni zamanda onlara yardım edənlər hər an öz roluna görə cinayət məcəlləsində dəyişikliklər edilməlidir. METO terror örgütü rəsmən Azərbaycanda terror örgütü kimi qəbul olunmalıdır məclisdə. Azərbaycanın güvənlik qurumları terror örgütünə qarşı mücadilə üçün həmin qanunvericilik bazasından istifadə edib, yararlanıb, mücadiləyə başlamadılar və Azərbaycan bu terror örgütünə xilas olmalıdır ki, Azərbaycan xarici qüvvələrə də, xarici düşmənlərə də qalib gələ bilsin. Siz burada nə qədər pulların mənimsədiyini qeyd edirsiniz. Ramiz Mehdiyev 2 ilə yaxın Azərbaycan Milli Elmlər Akademiyasının rəhbəri də olur. Burada da kifayət qədər qüsurlar var. Akademiyanın öz işçiləri belə bunu dilə gətirirlər. METO dediyimiz terror örgütü Mehdiyev terror örgütüdür. Söhbət Mehdiyevdən gedir, liderindən gedir. Özü olmaya da bilər, qoca kişi də ola bilər, iclaslarda vaxt-vaxtında gəlməsin. Terör örgütünün konseyi var, yığışır. Qanunverici orqanları var, toplanır. İcra quruluşları var. Dövlətin içində dövlətdir bu terör örgütü. Dövlətin içində terör örgütü dövləti qoruyarlar mı? Dövlət dövlət olmalıdır. İçində paralel dövlət. Dərindən dərinə dövlət olmaz ki, dövlətin özü bir dövlət olar. Və o, ağa da o olar. Dədə da olar, baba da olar. Amma bugün Azərbaycanda dövlətin içərisində çox təhlükəli bir dövlət var. O dövlət terror örgütüdür, o dövlət Mehdiyev terror örgütüdür və METO-dur. Buna görə də hər kəs Azərbaycanda ayı sayıq olmalıdır. Bu terror örgütü istənilən təxribat yarada bilər. Terror örgütü mahiyyətinə görə olduqca təhlükəlidir. Çünki bu terror örgütünün arxasında duran güclər dünyanın ən təhlükəli gücləri sayılır. Moskva, Tehran, İravan və eyni küresel dünyanın bütün cinayətkar qüvvələrlə iş birliyində olan bir terror örgütündən söhbət gedir. Sadəcə görünüşcə akademik, görünüşcə professor, nazir, millət vəkili obrazı deyil, hər birinin içində bir canavar yatır. Belə bir terror örgütünün nəm və onun üyələrindən biz danışırıq. Ona görə də Azərbaycan xalqı ayıq sayıq olmalıdır. Adil Əliyev də məhz bu baxımdan da çox qısa zamanda verdiyi açıqlamaların içərisini doldurmaq üçün qanun təklifindən parlamentə çıxış etməlidir. Çox maraqlı məqamları qeyd edirsiniz. Adil bəy, FETÖ terror örgütündən danışırsınız. Biz bilirik ki, 2015-ci ildə Türkiyənin özündə də qeyd etdiyiniz üçün bu hadisələr oldu. 2016-da. Bəli, 2016-cı ildə dövlət çevrilişinə cəhd oldu. 2016-15 iyul. Bəli, bunun qarşısı sonradan alındı qətiyyətli şəkildə. Və ardınca biz ilin əvvəlində ilə Qazaxıstanda baş verən ixtişaşların da şahid olduq. Daha sonra Cənab Prezidentin Özbəkistanın səfərindən ardınca orada da bir müəyyən qədər etirazlar oldu. Sanki bu qüvvələr hər an digər türk dilli ölkələrdə də fəaliyyətə keçməyə hazır vəziyyətdədirlər və bütün bunlara qarşı mübarizə hansı formada davam etdirilməlidir? Bilirsiniz, bu terror örgütü küresel güclərə bağlı olduğuna görə açıq demək lazımdır ki, qaranlıq dünyanın güclərinlə iş birliyində olduğuna görə bu güclər beynəlxalq narkomafiya ilə, beynəlxalq silah satışına məşğul olan qaranlıq güclərlə və eyni zamanda dünyada gizlin terror əstirərək dünyanı sarsıdan güclərlə müəyyən mənada iş birliklərinə rahat girə bildiklərindən bu terror qüvvələri tək Azərbaycanda deyirlər. Bunlar küresel bağlılıqlar olmaqla yanaşı,
Eyni zamanda söylediğiniz kimi 2016-cı il iyul ayının 15-də Türkiyədə baş verən terror darbəsi Türkiyəni yıxmaq bir siyasətin içərisində tək fəto yox idi. Orada metoda var idi. Azərbaycan cəmiyyəti bunu bilmir. Azərbaycanın bir sıra qurum və quruluşları Türkiyənin çökməsində FETÖ ilə bir yerdə olub. Çünki FETÖ ilə METO'nun ortaq bağları var. Bircə hərəkət edirlər, ortaq hərəkətlənmələri var, ortaq iqtisadi maraqları var, ortaq narkotik biznesləri var, ortaq bunların hər cürə insanlığa, milli dəyərlərimizə qarşı mücadilə birliyi var. Bu baxımdan da istər Qazaxıstanda olsun olaylar, istər Özbəkistanda olsun bu terror örgütü Moskvanın, Tehranın, İrəvanın, Azərbaycana və Türk dünyasına qarşı olan bütün qurum və quruluşlarla iş birliyinin olduğuna görə bugün Türk dövlətlərinin birliyinin gündəmdə olduğu bir dönəmdə, bunun liderliyi də Azərbaycan və Türkiyədə olduğu bir dönəmdə və bu liderliyi Sayın Erdoğanla Sayın Əliyevin gerçəkləşdirməsi gündəm olduğu bir dönəmdə təbii ki, onlar belə birliyin də baş verməməsi üçün həm Azərbaycanda Azərbaycana qarşı mücadilə apardıqları kimi məhz Qazaxıstanda da, Özbəkistanda da və digər ölkələrdə də Moskva, Tehran və İrəvanla birgə iş birliyində millətimizin bütün arealda böyük trans coğrafiyasına və dünya türkləri arasında əleyhinə bir mübarizənin içərisindədirlər və onların da ortaq iş birliyi var. Biz Azərbaycan və Türkiyə olaraq Türk dünyasının gələcəyi naminə bugün FETÖ-dan qurtulduğumuz kimi onun uğrunda hansı metodla mücadilə aparırıqsa eyni zamanda METO ilə də o mücadiləni aparmalıyıq ki Türk dünyasına rahatlıq gəlsin, Azərbaycan özünün sınırlarına nail ola bilsin, Azərbaycanın sınırları içərisində suverenliyi bərpa olsun, Türkiyə-Azərbaycan birliyi baş tutmuş olsun. Son zamanlar Candar bəy, İran tərəfindən də qeyd etdiyimiz kimi Azərbaycana qarşı təhdidlərin və təxribatların artığının bir şahidi olmaqdayıq. Elə İran Ali Dinirli lideri Seyid Əli Xamneyinin də bununla bağlı paylaşımı oldu ki, Təbrizli fəallar tərəfindən bu kəskin etirazla qarşılandı. Loru dildə desək, İranın qarnın ağrısı nədir? Bilirsiniz, Azərbaycana və Türk dünyasına olan düşmən güclər bugün bir yerdədirlər. Moskva, Tehran, İrəvan, Paris, Biden Amerikası və eyni zamanda PKK-nı və bütün anti-Türk terror təşkilatlarını arxasında duran İsveç, Finlandiya kimi, Avropanın bir sıra Hollandiya kimi dövlətləri və Almaniyanın özü də bu işin içərisində təbii ki, çox aktiv bir roldadır. Onlar bu konuda bizə qarşı bir güc kimi hərəkətdə olduqlarından Tehranın da bizə qarşı bugün mücadilə aparması onların dövlət maraqlarından irəli gəlir. Daha doğrusu terrorçu faşist Tehran çətəsinin mahiyyətindən qaynaqlanır. Necə ki, terrorçu, faşist, Moskva bizə hansı siyasət yürüdürsə, o siyasət eyni zamanda Tehran yürüdür, eyni siyasəti digər düşmən güclər həyata keçirir və onların ortaq bir koalisiyası var. Biz də bu koalisiyaya qarşı mücadilənin içərisindəyik. Azərbaycanda olan terror örgütü də bu terror örgütlərlə, bu güclərlə bir yerdədir. Onlardan ilham alır, onlardan nəfəs alır, onların sayəsində gururluyur. Nədən? Məsələn, Azərbaycanda METO gözəl başa düşür ki, onlara qarşı bir hücum olursa, son 30 ildə hər zaman Qarabağı qarışdırırdılar ki, bax, mənə toxunsan, Azərbaycan rayonları işğal ola bilər. Bugün də deyir ki, bax, mənə toxunsan, Xankəndi sənin olmaya bilər. Sülh məramlar orada dövlət qura bilər. Mənə toxunma, arxam güclüdür. O siyasətin içərisindədirlər. Biz də Xankəndinin azad olmağını, bütövlükdə Azərbaycanın Azərbaycan olmağını istəyiriksə, Bakıda onların uzantıları olan və Bakıda gücü olan onların başı burada əzilməlidir ki, Azərbaycan bir dəfəli yubələrlərdən qutarsın. Biz bugün Xankəndin azadlığını Xankəndində deyil, Bakıda axtarmalıyıq. Onların təpəsi Bakıda əzilərsə, Xankəndi öz-özün azad olar. Savaşa da ehtiyac qalmaz.
Bəs bu xarici qüvvələr daxildəki qüvvələrə birləşərək hansı məqsədlər uğrunda mübarizə aparırlar? Azərbaycanı parçalamaq mı, bölmək mi və bunun arxasında nələr gizlənir əsasən? Bunun arxasında güclü Azərbaycan olması, oyuncaq, marionetka, kukla bir Azərbaycan. Məsələn, Moskvanın kuklası Azərbaycan, Tehranın kuklası Azərbaycan, İrəvanın əlində əsir yesir Azərbaycan. Macronun düyməsinin altında olan Azərbaycan, Bidenin şilləsinin altında olan Azərbaycan lazımdır bunlara. Amma hür, bağımsız Azərbaycan deyəndə onlar hamısı bir yerdə, tamam sənə ürkmək yox, artıq onlar sənin varlığını sevmir. Onlar istəyirsən onlara qul olasan, onların əskəri olasan, o da istədiyi zaman sənə hava versin, yemək versin, istəməyəndə verməsin. Onların sən iradəsindən asılı olasan, belə bir Azərbaycan istəyirlər. Amma öz sözünü deyən Azərbaycan bunlara lazım olmadığı üçün bugün onlar Azərbaycana qarşı bir qəssin içərisindədirlər. Bu kuklalarda içimizdə olan bu terror örgütünün uzantıları da Azərbaycanı məhv eləməyə hazır olan bu uşaqçıqlar da, bu çocuklar da onların elemanlığını eləyib Azərbaycana qarşı o siyasət aparırlar. Bugün də başlarına bir iş gələndə ay bizi öldürürlər, bizim günahımız yoxdur, bizə qarşı böyük bir siyasi aksiya var, klanlar müharibəsi var, ay nə bilim mafiyalar üz-üzə gəlib, yalan yalan, nə klanlar, nə? Azərbaycanda dövlətin içində dövləti dağıtmaq istəyən bir dövlət var ki, dövlət ondan xilas olmaq istəyir, olmasa dövlətin özü yox olacaq. Bu qədər sadə bir məsələdir. Ona görə də hesab edirəm ki, bugün məclisin biz zaman zaman demişik ki, məclisin %90-ı, 80-i terror örgütündən iş birliyindədir. Biz demişik ki, nazirlərin bir çoxu terror örgütündən iş birliyindədir. Biz demişik ki, Azərbaycanın elm sayəsində olan üniversiteləri, akademiyası terror örgütündən tamamilə bağlı bir durumdadır. Azərbaycan aydını yoxdur. Hamısını işğal edilir, danışa bilmir. Çünki onların təsiri altındadır. Onlar hərəkətə keçəndə bizə baxacaqsınız ki, şairlər, yazıçılar, pafoslu natiqlər meydandadır. Onlar hələlik ki, bu şansı əldə etməyiblər, bunlar susur, dövlətin də yanında deyirlər. Təhlükəli bir durum bundan xəbər verir. Ona görə də biz bütün hallarda xalq, dövlət və Azərbaycan dövlətinin taleyini düşünən bütün insanlar, şəxslər və yetkililər bir mərkəzdə, bir güc və bir çatı altında birləşməlidirlər. Bugün Azərbaycan iqtidar çatısında, müxalifət çatısı altında görüntü verərsə, bu Azərbaycanı darmadağın edər. Çünki meto müxalifətin 90%-ni, iqtidarın da 70%-ni işğal edir. Əgər siz, biz iqtidar müxalifət savaşı söyləsək, FETÖ-nün bir qanadı başqa bir qanadından çatışmayacaq. Çatışma obrazı göstərəcək ki, Azərbaycanda iqtidar müxalifət mübarizəsi var. Onun bir imitasiya edəcək, onun bir yalancı bir formasını yaradacaq. Əslində, Azərbaycan illərlə, 10 illərlə, 100 illərlə böyük bir məhrumiyyətlərin içərisində yaşamalı olacaq. Bu baxımdan Azərbaycanda dövlətə qarşı olan güclərlə, dövlətin arasında olan bu savaşın safları müəyyənləşməlidir. Bütün dövlətin varlığını hür, bağımsız Azərbaycan istəyən bütün aydınlar, şəxslər, millət, sıravi insanlar bir cəhbədə olub bu terror örgütünün bir dəfəli sıradan çıxarılması üçün mübarizəyə qoşulub və onların da başının əzilməsinə nail olmalıdırlar ki, Azərbaycan rahat nəfəs ala bilsin. Azərbaycan bağımsız, hür ola bilsin və Azərbaycan dünya dövlətləri arasında mən də dövlətlərdən biriyəm. Mən bölgəsəl bir dövlətəm, mən kürəsəl olmaq istəyən Türkiyə ilə birlikdə, Türk dövlətlərinin birlikdə kürəsəl bir gücün içərisində güclü bir iradəsi olan, tarixi keçmişi, mənliyi və iradəsi olan bir dövlətəm, sözünü deməyi bacarmalı. Bütün bunlar öz yerində çox gözəl doğru qeyd edirsiniz, Cahandar bəy. Eyni zamanda biz xarici qüvvələrdən də danışırıq, onların təsirlərindən danışırıq, İranın və Rusiyanın, digərlərinin. Amma bunların da zaman-zaman qıcıqlandırıcı bəyanatları və çıxışları olur, elə son olaraq İranın dini... Onlar bir yerdədirlər. Bu onlara, onlar bunlara pas ötürür, bunlar da onlara. Bunlar bir yerdədirlər. Üzdət dost kimi görsənsələr də... Onlar tam arxa cəhbədə bir yerdədirlər. Qərarları bir, onlar əslində qərarları onlar qəbul edir, bunlar onun icrasında məşğul olur.
və onlar bir-birinə nəfəs verirlər, güc verirlər. Və mən sizə inandırıram ki, Azərbaycanda mehd olmasa, Putin bizimlə belə danışanmaz. Xamneyi ayağın ayağın üstünə danışıb, Azərbaycana bəyanat verənməz. Paşinyan gündə bir nağıl danışa bilməz. Makron Azərbaycanın siyasətindən oynayanmaz. Amerika Azərbaycana sanksiyalar tətbiq edə bilməz. Onlar çimizdə olduğuna görə, onlar onları arxeyn olduqlarına görə məhz oyunları oynayırlar ki, onların əlinlə bilirlər ki, Azərbaycan xalqını onlara, Azərbaycan dövlətini onlara qarşı qoymaq mümkün olmayacaq. Bunlar onların buradakı ən etibarlı müttəfiqləri əslində funksionerləri kimi gözəl bir icraçı olacaqlar ki, onların maraqları təmin olsun. Bugün özündə də bu təxribatlar davam etməkdədir. Candar bəy ilə İranın liderinin çıxışında da düzgün görülür ki, rəhbər Azərbaycana Qarabağın qayıtmasını sevinirik. Hətta bunu o şəkildə deyir, sanki bu ifadəni deməyin özündə belə çətinlik çəkir. Ardınca isə Rusiya tərəfinin bununla bağlı fərqli bəyanatlar var. Qayıtması, fərqli qaytarılması. Bəli. Qaytarılması. Bəli, sanki biz savaşla deyil, kimsə bizə qaytardı. Biraz da təbii ki, yekəbaşlıq eləyib Tehran hökumətinin başçısı. Xamneyi bir paylaşım oldu yəqin ki diqqətli. Təbii ki orada bütün İranın başı Xamneyin özüdür. O nə qərar verirsə Adanzaya qədər hamısı onu icra eləyir. Səfirləri də, nə bilim, hansısa bir mollaları da, axundları da, nazirləri də fərq eləmir. Orada fitva verən odur da. O nə deyir o da olur. Bu baxımdan da Xamneyi bir Türk düşməni, Azərbaycan düşməni olaraq Fars faşizmin ən mahir icraçısı və onun funksioneri olaraq Moskva-Tehran oxunda fırlanaraq Moskva və Paris oxunda fırlanaraq Azərbaycana qarşı ən təhlükəli bir mövqədə olduğunu ortaya qoyub və bugün Metonun gücünün, meto terör örgütünün gücünün %50-si Tehrandan qaynaqlanır. Tehran mərkəzlidir. %30-u Moskva, %10 dəyək İravan, %10 da digər Macron, Biden, küləsəlçi Amerikası bunlarla birləşəndə belə bir güc kimi qarşımızdadırlar. Sadəcə heç kim narahat olmasın. Onların o faizlərini sıfırlamaq bir gecəlik əməliyyatdır. Türkiyədə olduğu kimi düymə basılacaq. Meto ilə işbirliyində olan bütün hər kəs, salam verən belə həbs olunacaq. Sonra filtrdən keçərlər. Kimin günahı nə qədərdir? Həmin bəziləri azadlığa çıxar. Bəziləri 100 il həbs yox. 10 il alar, bəziləri 3 il, 4 il, hər kəs öz cinayətinin miqdarına və mahiyyətinə görə cəzalanar. Terror başçıların hamısı da Azərbaycanda artıq ölüm hökmü qayıtmalıdır və cinayət məcəlləsində. Ölüm hökmü Azərbaycanda yenidən təsdiqin tanmalıdır, terror başçıları da hamısı cəzalanıb və bu ölüm hökmündən məhkum olub. Cinayət məsuliyyətində onlara cəzə tədbiq edilməlidir. Biz İranın bu xarici qüvvələrinin təsirindən, İranın etdiyi təhdidlərdən danışırıq, amma Rusiyanın təhdidləri də digər tərəfdən mövcuddur. Eyni zamanda Rusiya dövlət dumasından erməni pərəst mövqeylə dəfələrlə çıxışılan Zatulinin açıqlamaları var ki, biz Şuşanın qayıtmasını gözləmirdik, heç Putin də bunu gözləmirdi. Azərbaycan ordusunun ora qədər yeyib çıxacağına heç birimiz inanmırdı. Bu kimi bəyanatlar səsləndirir. Digər tərəfdən isə Rusiya sülməramlarının hazır ki, mövqeyi göz qabağındadır. Bütün bunları necə dəyərləndirirsiniz? Bu, bilirsiniz, Azərbaycanın müttəfiq gücləri, bunu açıq demək lazımdır. İngiltərə, İzrail kimi müttəfiq gücləri, Pakistan kimi müttəfiq gücləri, Şuşaya qədər getdiyimiz bir zamanda Xan kəndiyə girəndə də bizim yanımızda olsaydılar Rus sülməramları ora girə bilməzdi və biz Xan kəndini azad edərdik. Bu, ondan xəbər verir ki, Xan kəndinə bizim girməməyimizin qarşısında Türkiyə xaric bütün dünya dövlətləri bizə qarşı durur. İstəməyiblər ora biz girək. Rusun qorxusu deyək.
Rus qorxusu deyil. Artıq Amerikanın da maraqlarına ciddi, Avropanın da, İngiltərənin də, İsrailin də hamısı belə bir addımın atılmasını istəməyiblər. Çünki xalqımızın açıq danışmağı bacarmalıyıq. Xan kəndini hərbi yolundan biz alsaydıq, İrəvanda erməni qalmayacaq. O psixoloji baskı erməniləri darmadağın edəcək. Onlar Ermənistanı qorumaq üçün Xan kəndini hələlik bizə, bizim almağımıza imkan vermədilər. Bu da zaman məsələsidir. Bu da zaman məsələsidir. Biz Xan kəndini dalacaq. Amma dünya dövlətlərinin qarşısında bir sual var. Min illərdən sonra ermənilərə qurduğumuz bir dövlət qala biləcəkmi? Ona görə bugün əslində müharibədən sonraki dönəmdə dünya dövlətləri bizlə olan diplomatik danışıqlarda bir fikrin arxasındadırlar. Azərbaycan Ermənistanla necə yola gedəcək? Ermənistanı Azərbaycan qoruya biləcəkmi? Və ona qarşı baskı siyasəti yürüdəcəkmi? Və Türkiyənin burada rolu necə olacaq? Bu iki dövlət Ermənistanla necə anlaşacaq? Onun bugün testi yapılır. Aparılır ki, necə ola bilər? Əgər doğrudan bütün sərhədlər Azərbaycanda öz hüququ yerini alarsa, bütün ilişkilər tamamilə bərqərar olarsa və ermənilərlə türklər arasında bir saziş imzalanandan sonra gerçəkdən ermənilər bu coğrafi məkanda yaşaya biləcəkmi sualı altındadırlar. Çünki ermənilərin burada qalması həm Moskvanın, həm dəyəki Avropa dövlətlərinin, o başda da Amerikanın marağındadır ki, o dövləti elə qoruyub kullana bilsinlər ki, istənilən zaman türk dövlətləri içərisində problem yarada bilsinlər. Biz güclənmək istəyəndə qarşımıza çıxa bilsinlər. Bunlar o bölgə bizim üçün artıq təhdid bölgəsi kimi seçilib və erməni dövləti qurulub. Onun uğrunda mübarizə aparırlar ki, bu təhdid coğrafiyası onların əlindən çıxa bilərmi? Onun uğrunda mübarizə aparırlar ki, bu təhdid coğrafiyasını qoruya bilsinlər. Bu baxımdan da biz Azərbaycanda baş verən siyasətin mahiyyətini bilməliyik. Biz ona görə deyirik ki, Xan kəndini azad etmək istəyiriksə, Bakını azad etməliyik. Xan kəndinin Bakıdakı uzantısı, İrəvanın Bakıdakı uzantısı, Moskvanın, Tehranın, Baydenin, Makronun buradakı uzantıları bir gecədə həbs olunmalıdır. Bir gecədə. Siz baxarsınız, orada erməni qalsonudur. Sülh məramlarına nə ehtiyac qalacaq? Bakını nə ilə təhdid edəcəklər? Azərbaycan da terror, metod terror örgütü həbs olunsa, ordumuz ordu, manatımız manat olsa, əskərimiz əskər olur da təbii ki. Bizdən hansısa bir ordu, əskər savaşa bilərmi? Baxmayaraq ki, deyək ki, bugün bizim 100 min əskəri birliyimiz var, doğru mu? Biz onda olacaq 500 min. Bir millət, bir ordu savaşda olacaq. Belə bir durumda bizim qarşımıza çıxacaq bir gücü yoxdur. Elə təbii ki, belə bir savaşda 50 milyonluq bir türkün də savaşa girəcək 1-3-4 milyon əskəri Azərbaycanımızın güneyindədir. Və eyni zamanda ondan qat-qat artıq bir neçə milyonluq bir güc Türkiyədədir. İstənilməcək, milli bir savaş olarsa, bu millət birdən-birə 10 milyonluq bir əskərlə istənilən bir gücə qarşı savaşa bilər, dirənə bilər. Bunu gözəl görürlər. Sadəcə biz öz gücümüzün nə olduğunu doğru və düzgün dəyərləndirməyə bacarmalıyıq. Bugün biz Azərbaycanda bizi Bakıda güc olmağa qoymurlar. Bakıda ayağımızı çəkirlər. Bakıda başımıza əzirlər ki, biz o gücü toparlayıb oradakı şarlatanları və Azərbaycana qarşı olan düşmən gücləri təmizləyə bilməyək. Düşmən gücün başı Bakıdadır, burada əzilməlidir. O metodu, metodçuluqdur, metodun əskərləridir, bir ordu da ordunu biz burada dağıtmalıyıq. Bu qədər sadə bir formul. Ümumiyyətlə, son zamanlar bu təxribatlardan danışmışsın, Rusiya sülh məramlılarının da erməni məramlılığı daha çox diqqət çəkir. Bir neçə həftə öncə bilirdik ki, Laçın yolunu Azərbaycan ordusunun nəzarəti altına keçəcəyindən qorxan ermənilər orada müəyyən dağıdıcılıq missiyalarını yerinə yetirməyə başlayıblar. İndi bir neçə gün öncə video görüntüləri yayıldı ki, həmin proseslər artıq Rusiya sülh məramlıları davam etdirir, sanki heç bir ermənilərdən fərqi olmamış kimi mübarək güclü hərəkətlərə yol verirlər. Digər tərəfdən isə Qarabağa silah daşıyan
avtomobillər, Rusiya sülhməramlarının avtomobilləri Azərbaycan əsgərləri tərəfindən qarşısı alındı. Bir tərəfdən müttəfiqlik münasibətlərində olduğunu deyirlər, iddia edirlər. Arxasınca da bu cür işlər görürlər. Bunlarla bağlı da münasibətiniz maraqlı. Bu erməni süni dövləti yaranından bu günə qədər Çar Rusiyasının dönəmindən Moskvanın ermənilərə münasibəti heç nədə dəyişməyib. Heç dəyişməyib. Onlara deyiblər düşməniniz türklərdir. Bizi onlara qarşı qoyublar, onları bizə qarşı qoyublar və eyni zamanda hər zaman onları yanında olublar. Ki onları biz əzəbiz. Bunları bir iki millət bir-birinə qarşı qoymaq, düşmənə çevirmək, sonra da ermənilərin arxasında durub, yanında durub bunu əzdirmək. Həmin siyasət bu gün də davam edir. Sadəcə bizim yanlışlığımızdır. Bizə deyirlər ki, ermənilər qələt eləyir. Sizin yanınızdayıq, siz haqqı davasındasınız, yaxın bir iki ilə məsələni həll eləyədik. Biz gözləyirik ki, bir iki gəlsin. Ki, deyirlər axı, deyirlər ki, belə olacaq. Eyni söz orada ermənilərə deyirlər. Cürəkli olun, hərəkətə keçin. Şüşəldən geçsə də qaytaracaq sizə, Xankəndi sizindir, burada dövlət quracaq, sizin narahat olmayın, uşaqlarınızı da burada dərs veririk, tədris eləyirik, sizə maddi gücünüzü təmin edəcək, siz burada qalın, narahat olmayın. Biz nəinki Şuşanı, eyni zamanda bugün azad etdiyimiz bütün torpaqlardan azad edib sizə bir dövlət qurub verəcək, narahat olmayın. O da ermənilər, tamam. Güclənir, hərəkətə keçir, yeni nəfəs alır. Onlar da oradan erməni silahlandırırlar. Hər cür eğitim verirlər, tədris verirlər. Onlar da görür ki, bunların arxasında bir böyük bir dövlət, imperiya, silah, ordu, hamısı yanlarındadır. Bu da səni saymır. Paşinyan da gündə bir bəyanat verir, axşam bir bəyanat verir. Hər gün yuxuda yatır. Yox, yuxuda yatıb eləmir. Macron zəng eləyəndə onun bəyanatını verir. Putin zəng eləyəndə onun danışığına uyğun bəyanat verir. Beləcə gündə 7-8 formada bəyanatlar gəlir. Biz burada artıq aldanmamalıyıq. Bizim bugün üstünlüyümüz onda olmalıdır ki, Moskva deyəndə 2 ildən sonra hər şey yaxşı olacaq. Biz deyəcək, hə, sən deyəndə amma öz işimizi görəcək. Amerika deyəndə yaxşı olacaq, deyəcək, hə, sən deyəndə öz işimizi görəcək. Biz burada metonu həbs eləyirik, cəzalandırırıq. Moskva və Amerika nə işi var desin, siz sən onu niyə həbs eləyirsən? Onda deyəcək, hə, bədirdin yaxşı olacaq, xeyr olacaq, nəyəkərin yandacaq. Bugün Amerika PKK-nı himayə etmir Suriyada, İraqda, Türkiyəyə qarşı. Edirlər. PYD-ni, YPG-ni bütün Avropa dövlətləri himayə etmir. Hamısı görürsən. Hamısının Moskva, eyni zamanda düşmən dövlət olan Moskvada ofisləri var mı? Hamısının. İşbirlikli insinsərtindədir. Nəyə qarşı? Niyə? Sual verirlər. Sən buna nə işin var? Kimə qarşı? Türkiyəyə qarşı. Bugün biz də onu görürük ki, bu cürə Ermənistanı kullanmaq və digər gücləri Azərbaycanda himayə etmək Azərbaycan dövlətinə qarşıdırsa biz işimizi bilməliyik. Biz bugün onlarla iş birliyinə girən və iş birliyində olan buradakı cinayətkar qüvvələri Mehdiyev adında forma dəyişkənliyi ilə olan eyni mahiyyəti daşıyan adamların Azərbaycanda nə işi var? Bu Azərbaycanda niyə söz sahib olmalıdır? Səbəb bundan gedir. Bu baxımdan Azərbaycanda hökmən METO terör örgütü həbs olunmalıdır bütün üzvlərim. 10 min, bəlkə də 20 min, 50 mindirlər bunlar, elə sadə baxmayın. Amma dərəcələri var da, biri orada məclis başqanıdır, biri baş nazirdir, hərəsinin orada da rolları, funksiyaları var. Onların da öz cəzaları ayrı-ayrı olmalıdır. Orada sıravi vətəndaşlar da var, onların eşqinlə yaşayanlar da var, onlar ayrı-ayrı məsələlərdir. Amma bugün 50 minlik Azərbaycanda bir çətənin üzvləri sıradan və hakim formada olan üzvləri var ki, onların 300-400 milyard dollar pul olan bir gücdür. Dövlət onun qarşısında acizdir. Bu dövlət əzilir onların qarşısında. Xarici qüvvələr tərəfindən var. Təbii ki, onların bir yerdədirlər. O gücü biz əzməyi burada bacarmalıyıq Bakı şəhərində. Yoxsa Novxanada bağda oturur, deyir ki, məni bu işlərə qarışdırmayın, mən bu işlərindən uzaqam. Sən nədər uzaqsan? Sən kimi anladırsan?
Onların ben bilmeden WhatsApp programları vardı. Baylos programı neydirler Türkiye'de? FETÖ'nün. Onunla yazışırdılar. Şimdi bunların da bir programı var. Yazışırlar da birbirine komanda verirler. Oranı sen cürürlat, burada sen danış, bunu belirle. Çabuk önlere. Ne olur bir günde biz bunları halletmeliyiz. Halkımız artık Azerbaycan devletinin içerisinde olan tehlikenin mahiyetini bilip ona karşı direniş seferberliği ile onu olmalıdır ki bu artık seferberlik Qarabağda Ermeninin azadlığı uğrunda değil. Azerbaycan'da məhz Bakı şehrinde seferberliği olan olup metro təşkilatını püskürmek lazım. Bu kadar sadə. Biz Rusların, İranın xarici qüvvələrinin təhdidlərindən danışdıq, elə ermənilər də təbii ki bunların əl altısı olaraq təxribatlar bir yerdədir. Bəli, bu gün də davam etdirmək istəyirlər. Siz üzr istəyirəm. Azərbaycanda ermənilərin bir baş prezidenti namizədləri vardı, Abramyan. Moskvada onların Cuba diaspor təmsilçisidir, milyarderdi. Onun elə bacısınları Azərbaycanın ən böyük brokeri idi. Elə Səfər Mehdiyevlə bir yerdə çalışırdı. Hala indi de o Azerbaycan'da iqtisadi gücə malikdir. Əbülfəz adında oğlan. Onun partiya rəhbərlərinle müəyyən deputatlarla ortak biznesi var. Belə bir Azerbaycandan biz danışırıq. Belə bir Azerbaycan gizli, mahiyyətli ve Azerbaycan olmayan, Azerbaycanı içerisinde Azerbaycana karşı düşmən olan bir qurumdan xilas olmağı uğrunda mübarizədə çəkinmədən sözün deməlidir. Ya istiqlal ya ölüm deməlidir. Bu millet bağımsız olmalıdır. Bu millet onun bunun nəsarətində yaşaya bilməz. Özünü dərk edən Türk əsir ola bilməz. Özünü dərk edən Azərbaycan əsir yaşaya bilməz. O hükmən çırpınıb bütün onun əlini qolunu bağlayan qüvvələri və zəncirləri dağıtmalıdır. Canlar bey, ermənilərin təxribatlarının yenə də artdığını şahid oluruq. İşğaldan azad olunmuş ərazilər tez-tez atəşə tutulur. 26 iyul tarixində də bir gündə 9 dəfə atəşkəs rejimi pozuldu. Xüsusilə də onların 7-si Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi məsuliyyət zonasına aid idi. Ümumiyyətlə, biz Azərbaycan və Ermənistan rəsmiləri arasında görüş öncəsi və görüş sonrası bu cür təxribatların intensiv olduğunu görürük. Və bu yaxınlarda Ermənistan tərəfindən də açıqlama oldu ki, ümumiyyətlə, dəqiq vaxtı açıqlanmasa da Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan arasında görüş gözlənir. Biz isə görüşlər öncəsi Ermənistan bu təxribatlara əl atmaqla nəyi göstərməyə çalışır? Ermənistan qətiyyən görüşlər öncəsi təxribat əl atmır. Ermənistan görür ki, Bakıda dəhəsən metonun üzvlərini işdən çıxarırlar. Buradakı qaynaqları zəifləyə bilər. Ona görə oradan təhdid edirlər ki, bizim adamlarımıza toxunmur. Həm də bu erməni adında gizlənən ermənidir. Əslində erməni də deyil. Onların arxasından bizə qarşı olan güclərdir. Moskva, Tehran, Makron, bunlardır. Azərbaycana məsəl verirlər ki, bizim oradakı uşaqlarımıza deyim. Qoyun gömrüyü dağıtsınlar, qoyun ölkəni məhv eləsinlər, amma onlar toxunmaq olmaz. Biz onlara toxunanda sınırlardan ateşler başlayır. İçimizdə terror olur, aranı qarışdırırlar. Biri məclisdən banlayır, biri başqa yerdən banlayır. Bunların hamısı bir-birindən bağlıdır. Biri güllə atır, biri bəyanat verir. Biri əsəbləşir, biri gülür. Amma eyni formada bizə qarşı mübarizə aparırlar. Bu baxımdan da bizə qarşı nə qədər təhdidlər varsa, düşünün ki, Azərbaycan içindən bağlıdır. Biz onları burada təmiz birini götürürük, baxırıq hələ, görə nə olacaq. Təhdidlər baş verir, sonra başlayırıq yavaş-yavaş, biraz da araşdırırıq, görə nə olacaq, belə gedirik. Bu da artıq Azərbaycanı, zaman bizi gözlənir. Artıq zaman gəlib ki, bunları biz birdən götürürük. Birdən azad olmalıyıq, birdən də biz bunları götürməliyik ki, siz deyən kimi, Erməni orada ara qarışdırmasın, sərhədlərdə güllə atmasın. Sülh məramlılar, erməni məramlılar kimi hərəkətə keçməsin. Yavaş-yavaş desinlər ki, bizdə burada ehtiyac yoxdur. Füzuli havalandan bizi geri göndərin. Bəyanatı belə verməlidir onlar. Biz onları oradan Moskvanı təmizləsək, o bəyanatı eşidədik. Moskvanı, Bakını təmizləsək. Biz Ruslardan o bəyanatı eşidəcək. Moskvanı, Bakını təmizləsək, Xankəndində ermənilər deyəcək ki, biz Azərbaycan vətəndaşlığını qəbul edirik.
bir dənə erməni deməz ki, mən Azərbaycana qarşıyam. Bak, buradakı buralar təmizlənsin. Bura, ora gücünü buradan alır, burada gücünü oradan alır. Bu deyir ki, mənə toxunsun, ora qalxacaq. O da deyir ki, orada bizim arxamız var. Nə qədər onlar var, biz mücadiləmizi davam etdirəcəyik. Biz regiona baxsaq, bu xarici təhdidlərin və daxili təhdidlərin olmasına baxmayaraq, Türk dilli ölkələr arasında əlaqələrin də genişləndiyini şahid olmaqdayıq. Buna Turan ideyası ətrafında birləşmək də demək olar bəlkə də, müxtəlif cür adlandıranlar var. Sizcə bu təhdidlərin və təxribatların davam etdiyi bir vaxtda Türk dövlətlər arasında birliklər hansı formada qurulmalıdır? Ümumiyyətlə, Turan ideyası necə gerçəkləşə bilər? Siz həmçinin Turan partiyasının rəhbərisiniz, ona görə münasibətinizi bilmək maraqlıdır. Bilirsiniz, bu Türk dövlətləri ilk olaraq təşkilat yaranıb, doğru mu? Deməli, Türk dilli dövlətlər leksikonumuzdan götürülməlidir, elə deyil. Artıq adı Türk dövlətləri. Yəni, Türk dilli dövlətlərdə yoxdur da, Türk dövləti var. Türk dövləti var ki, Türk dövlətlərində təşkilatı var. Doğrudur mu? Bunu kim imzalayıb? Dövlət başçılarımız. Bu ifadələrimiz də belə olmalıdır. Bugün Azərbaycan Türk dövləti, Özbəkistan Türk dövləti, Qazaxıstan Türk dövlətidir ki, o dövlətlərin adı, birliyin adı Türk dövlətləri birliyidir. Bu baxımdan da Türk dövlətləri inteqrasiyası nə qədər sağlam və hədəfə doğru zamanında və anında doğru yürüməsini istəyiriksə, hökmən Azərbaycan 2016-cı il FETÖ-nün başını əzildiyi siyasəti Bakıda aparmalıdır, meton əzməlidir. Azərbaycan və Türkiyəni təqib edərək, Qazaxıstan oradakı onların da metosu vardır. Hər halda bir dənə metoları var. Onlar orada onu təmizləməlidir, Özbəkistan da orada təmizləməlidir ki, bu millətin dövlətləri, bu millətə xidmət eləmək orada mübarizədə Türk dövlətlərinin də birliyini həyata keçirə bilsin. Bizim yolumuz bundan keçir. Əks halda Türk dövlət başçıları yığışar, 2 ildən sonra bir də toplanarlar, ortada bir dənə icraat olmaz. İcraat və birliyimiz istəyiriksə, hər bir dövlət içindən özünü təmizləməlidir. Azərbaycan Azərbaycanı, Türkiyə Türkiyəni, hökmən onlar orada, onlardan azad olmalıdır və rahat biz bir araya gəlməliyik. Sonra bizə bir araya gəlməyimizə qarşı heç bir dünya gücü bizə qarşı çıxa bilməz. Bugün ona qarşı çıxırlar ki, bizi içərdən vura bilirlər, özlərinin kuklalarının, uzantılarının əlindən. Düşüncünə, sən Moskvaya bəyanat verirsən ki, deyirsən, sənin öz dövlət maraqların var, mənim də öz dövlət marağım var, mən bu addımı atıram. O da gülür, deyir, at görüm sənin ayağı necə qıracaq. Bu arxeyndir ki, sənin addım atmağına imkan verməyəcək. O gülür. Sən də onun sənə gülməməsi üçün nə inəməlisən? Sənin burada ayaqlarını qırmaq istəyəni birinci götürməlisən ki, o gülə bilməsin. Budur işimiz. Hökmən Azərbaycan bugün metoterör örgütünü FETÖ ilə iş birliyində olan, %100 iş birliyində olan metoterör örgütünə qarşı böyük savaş açıb, qanun vericiliyi ilə onlara qarşı mübarizənin qanunu konturlarını müəyyənləşdirməlidir və böyük bir savaş İçərisində onları təmizləməli ki, Azərbaycanı düşmənlərdən azad edək, Xankəndiyə Azərbaycanın bayrağını sanca bilək. Ondan sonra bayrağımızın sancılacaq yerləri yavaş-yavaş müəyyənləşdirək. Adın, Canlar bəy, çox sağ olun, təşəkkür edirik. Belə bəy, sizə mən də sizə təşəkkür edirəm. Və mən inanıram ki, millətimiz artıq bu şuurdadır, bu fikirdədir. %70 bu düşüncənin daşıyıcısıdır. Biz %30 Millətimizin şuurunun da tamamilə yerində oturması üçün hökmən bunların mahiyyətini uğrunda mübarizədə daha da əmin mübarizə aparmalıyıq. Hər kəs görməlidir ki, səhnədə olanlar kim olub? %100 bu millət öz dövlətinə sahib çıxa bilsin və artıq dövlət nə olduğunu bilsin. Dövlət şuurunu, dövlət mədəniyyətini əlindən alınan bir millət artıq dövlətinə sahib olmaq şüurunda olmalıdır. Dövlət nə olduğunu bilməlidir. O bilməlidir ki, dövlət onun babasıdır. Dövlət onun ailəsidir. Dövlət onun varlığıdır. Namusudur, onu bilməlidir. Bugün
Hər bir insan öz ailəsinin namusunu qoruyduğu kimi dövlətin də namusunu qorumaq bacarmalıdır. Çox sağ olun. Təşəkkür edirik. Belə, dəyərli Media Türkiyə və izləyiciləri, gündəm masada verilişini izlədiniz. Yenə də masa ətrafında ölkə və dünya gündəmi üçün ən önəmli məsələləri müzakirə etdik. Ən önəmli məsələlərdən biri də heç şübhəsiz ki, xarici və daxili düşmənlərə qarşı mübarizə hansı formada aparılmalıdır, hansı təhlükələr var, bunları necə dəf etmək lazımdır. Bütün bu məsələləri studiyamızın dəyərli qonağı, Turan Partiyasının başqanı Cahandar Bayoğlu ilə müzakirə etdik. Sonda bir daha Cahandar bəyə təşəkkürümüzü bildiririk. Bizi bu saata, bu dəqiqə qədər izləyən tamaşaçılarımızdan isə xahişimiz ondan ibarətdir ki, bizim verilişimizi hər biriniz bir dəfə bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Bizə atdığınız hər bir bəyənmə bizi daha onu izləyici qarşısına çıxarır. Ümid edirik ki, bu dəstəyi bizdən əsirgəməyəcəksiniz və bu vaxta dək də kanalımıza abunə olmamışsınızsa, bir daha sizdən abunə olmağınızı xahiş edirik. Bugünlük isə bu qədər deyirik. Növbəti buraxılışlarımızda yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.